Bugün sabitlik şəraitində öz yolu ilə uğurla gedən Azərbaycan, inkişaf parametrlərinə və vətəndaş həmrəyliyinə görə dünyada nümunəvi ölkələrdən biridir. Çünki Prezident İlham Əliyevin yürütdüyü siyasətin təməlində Azərbaycan vətəndaşının maraqları dayanır. Ölkədəki həmrəylik, sabitlik, əlverişli biznes mühiti Azərbaycanın beynəlxalq nüfuzunu artırır. Ölkədə aparılan siyasi-iqtisadi islahatlar dünya birliyi tərəfindən yüksək qiymətləndirilir. Bütün beynəlxalq mötəbər qurumların reytinqində Azərbaycan qabaqcıl yerlərdədir. Ölkəmizdə təhlükəsizlik, sabitlik təmin edilir. Sabitliyin mənbəyi isə xalqın iradəsidir. Xalqın iqtidar birliyidir. Əminliklə söyləyə bilərik ki, bugün Azərbaycan inkişaf və tərəqqi dövrünü yaşayır. Həyata keçirilən kompleks islahatlar, geniş quruculuq işləri və yaradılan güclü iqtisadiyyat Azərbaycanın əsas inkişaf göstəriciləridir. Xüsusilə regionların sosial-iqtisadi inkişafı ilə bağlı mərhələli proqramların qəbul və icra olunması hər bir bölgənin tarazlı inkişafını təmin edir. Bütün bunların sayəsində Azərbaycanın əldə etdiyi uğurlara nəzər yetirsək görərik ki, son 14 il ərzində ölkə iqtisadiyyatına 231 milyard dollar sərmayə qoyulub. Valyuta ehtiyatları 23 dəfə artıb. 12.300 km yol çəkilib. İqtisadiyyat 3.2 dəfə, qeyri-neft iqtisadiyyatı isə 2.8 dəfə artıb. 443 körpü tikilib. 642 tibb müəssisəsi tikilib, 43 olimpiya idman kompleksi yaradılıb, 265 min köşkün mənzillərlə təmin edilib, 30 elektrik stansiyası tikilib, 4 su anbarı tikilib. Qazlaşdırma 93%-ə çatıb, bütün şəhərlər qazla 100% təmin edilib. Fasiləsiz içməli su ilə təminat 26%-dən 67%-ə çatıb, maaşlar 5, pensiyalar 8 dəfədən çox artıb. Sahibkarlara 2 milyard manatdan çox güzəşli kreditlər verilib. 7 beynəlxalq aeroport yenidən qurulub. 1,9 milyon iş yeri yaradılıb ki, onlardan 1,4 milyonu daimidir. Əlbəttə ki, görülən bütün işlər və əldə edilmiş nəticələr deməyə əsas verir ki, ölkə iqtisadiyyatı bugün uğurla inkişaf edir.